Salam dostlar, Taromagi-yə xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər, kanala abunə olmağı, videolara like atmağı və aşağıda yorum yazmağı unutmayın. Çünki kanalımızın böyüməsinə səbəbkar olursunuz. Həm videolarımızı paylaşdıqca, həm yorum yazdıqca hansı konseptlərdə videolar istəyirsiniz, yazın. Məndə video seçəndə, yəni çəkmək üçün video seçəndə sizin istəklərinizə uyğun çəkməyə çalışım ə beləliklə bir də deyim ki, on deyim ki, kanalımızı dostlarınızla paylaşsanız çox amma çox sevinərəm. Ə, çox istəyici var ki, baxır amma abunə deyil. Abunə olsanız böyük bir qatqınız olar kanalımız üçün. Kanalımız daha da böyüyə. Bir də abunə ol düyməni kanalında zıngırov şəkli var. Ona bassanız mə hər dəfə ə, Telegram-da, Instagram-da bildirib bilmədən siz xəbərdar olasınız deyə videolardan anında YouTube özü sizə bildirim gətirəcək. Bu günün konsepinə gətirib, bu günün konsepti ayrı mənalar çündə. Bir video çəkmişdim platoniklər üçün. Onlar, yəni məsəl üçün bəzi insanlar var ki, aralarında söhbət olub, amma yəni sevgi olmuyor var və ya nişanlı olmuyorlar, amma yəni bu ayrılıq sayılmır ki, söhbət ola bilər, amma söhbət ani bitə bilər, yəni bu artıq platonikə gedir. Yəni ona görə deyim ki, başdan bildirim ki, ayrılanlar bir yerdə münasibəti olub ayrılanlar çündür. <coughs> Dəstə seç olacaq, Ə, əvvəlcədən deyim gözdənizi yymasınız. O insan təsvir edisiniz, ona sual verəsiniz və ki sualınızın cavabı e, dəstəmdə çıxdı və ki mən səsləndirdim sualınızın cavabını e, iki dəstə seçəcəm. Başlayıram. Dəstəni seçirəm. Baxın, hansı yerdən seçdim. Məsələn, siz hansı yerdən e, kart seçmək istəyərdiniz? Ordan seçmişəmsə, onu nəzərinizdə tuta bilərsiniz. Bu birinci dəstəmiz bu tərəfdən seçdim. Niyəsə ağırlığı bu tərəfə verdim. Birini də o tərəfə. Bu da ikinci dəstəmiz. Əlavə kart seçməyə ehtiyac olsa, çəcəcəm. Eee, bunlar da qoyum bura. Bu çox yanlış oldu nə isə. Olsun elə. Biri turuncu rənglidir, biri də yaşılıdır. Gözünüzü yumun, o insana gözünüzün önündə təsvir edim. O insana sualınızı verin. Ondan sonra gözünüzü tak açın və risk birdən dəstə seçin. Ə, düşünürəm ki, etdiniz. Mən dəstəyə başlayıram, birinci turuncudan başlayıram. Turuncu dəstəyini seçənlər, görə sizənin üçün tarotumuz nə deyir, qarşı tərəflə olan münasibətiniz üçün. Ə. Əvvəlcə bu insan haqqında dedim. Bu insan buğa bürcündə, qız bürcündə ola bilər. Əhə, ehtimal bu bürclərdədir. Bu, bu insan xeyr xarakter elədi ki, bu insan çərçivələri var, bu insanın hüdudları var, bu insan ənənəvəci bir insandır, yəni ənənələrinə ə, önəm verir. Məsələn, yeniliyə çox açıq bir insan deyil. Sanki ə, insanların ona aşıladığı şeyləri etməyi sevir. Yəni münasibətiniz olub, siz məndən daha yaxşı bilərsiniz xasiyyətini. Yəni bu insan bu tipaja çıxır. Sizə uyğundusa baxın, uyğun deyilsə digər dəstəyə baxa bilərsiniz. Yəni o bilsin, qarşı frekanslar yanlış seçmiş ola bilərsiniz. Bu insan yəni belədir, çərçivələri var. O çərçivələrdən içəri heç kimi buraxmır. Öz çərçivəsini qorubdur. Bəlkə də ayrılığınızın səbəbi elə o insanın necə deyim, çərçivələri, başqa pəncərədən həyata baxmaması, yeni yollara getməməsi, yəni yeni yoldan istifadə etməməsi, ancaq ona aşıladıqları dümdüz yol, yəni keton kimi bir yolla getməyi. Yəni gələcəyə daha çox yaradıcı olaraq görünmür bu insa, yəni yaradıcı deyil. Sanki bir şeylər edir. Çox zəhmətkeş ola bilər, çox işləyə bilər, amma ə, özü yenilikləri sevir. Yəni yeniliklərə açıq bir insan deyil, başa düşürsünüz? Yəni, yaradıcı başqa şeydir, zəhmətkeş başqa. <coughs> bu insan münasibətini səhkdə çox düşünüb və o qədər bezib, yorulub bəlkədə ki, bir nəğətə yolubsa artıq bulmuş, bunamış. Bir şeydən yorulub, çox düşünüb, çox bu ayrılıq haqqında çox düşünüb də hə. Yorulub, sanki bütün o qazandığınız münasibətinizdə qazandığınız şeylər var. O o qədər yaxınlıq, o qədər doğmalıq, o qədər xəyallar, nə bilim, o qədər anılar falan hamısını qoyur keçmişdə və çıxıb gəlir. Bu tipaşda görünür, yəni bu insan bu artda çox düşünür. Yəni birdən-birə reski ayrılıq məsələsi olmur. Yəni uzun müddətə bu fikrə gəlibdir. Baş görək bu insan sizə qarşı indi nə düşünür? Beynində düşüncələri nədir? Bağlantısı var sizə qarşı şeytan kartında çıxdı. Sizə qarşı aşırı bağlantısı var. Hər şeydən beynib özü gəlibdir. Qatı fikirli ola bilər, çərçivəli ola bilər, amma içində qarşı qoya bilmədiyi sizə qarşı bağlantısı, alışqanlığı var sizə qarşı. O bir də alışır ki, bəlkə siz atım atsanız o insan o insan qəbul eləməz. Sırf bu çərçivələrinə, bu gedişinə görə. Amma Özü də sizə deməsə, sizdən gizdəsə, sizə aşır bağlayır. Yəni sizi düşünür, sizə görə pis olur, ə, sizi umda bilmir. Amma qatıdır, çox təsirli, ki, kindar və qatı bir insan obrazındadır. Çox. Yaxşı, sizə addım atacaqmı? Yəni gələcəkdə nə olacaq? Hmm, bu insanın şübhələri var. Belə bir şey deyim, bəlkə də ayrılığınızın səbəbi ya sizin, ya bu insanın Bu insan mənim şübhə eləyir ki, siz ona güvənmirsiniz. Bu ola bilər şübhə. Mən yəni, şübhə eləyir ki, siz artıq ona inanmırsınız, siz artıq onu sevmirsiniz. Ya da sizin ona qarşı şübhələriniz olub, həyatınızda başqa biri var və ya ola bilsin onun da sizin bizim bayırlıq çoxdan olubsa, bəlkə də düşünür ki, indi həyatınızda biri var. Ona görə bəlkə də addım atır. Bəlkə də ona görə bu qatı xasiyyəti var. Yeni ayrılıqdırsa, onda sizin sevginizə ya da güvəninizə şübhə eləyir. Ortada bir şey var, məhkəmə kartı. Sizin arasında bir dialoq keçəcək. E, qış ayları göstərə bilər ki, yəni qış aylarında ola bilər. 2 ay sonra da ola bilər. E, fevral ola bilər və s. E, soyuq aylar. Belə marta da yaxınlaşır, yəni. E, aranızda bir dialoq olacaq. Məhkəmə kartı deyir ki, qərar verilmiş bir dialoq olacaq. E, amma Bu dialoqun nəticəsi çox qeyri-adi bir şəkildə barışıqla çıxır. Vəciddən çox ə, məhkəmə kartı ilə çıxan kartlar ə, bunu bildirir ki, ə, qərarı alıbdı. Bu dialoqu sırf qərarını bildirmək üçün olur. Amma belə necə deyim, hədəfi ə, tərs keçəcək. Yəni o nə üçün gəlmişdi, nə oldu, olacaq söhbət. Yəni bəlkə də bu bağlamçısına görə olacaq. Çünki şeytan kartının üstünə çıxdı. Yəni bu bağlantısına görə sizdən qaça bilməyəcək. Gedə bilməz, qaçışı yoxdur. Yəni barışıq gözlənir siznə arasında. Sadəcə, yəni sizin arasında bəlkə də sizin ona ya da onun sizə bir-iki şübhəsi ola bilər. Şübhə də ki, dediyim kimi, sevmir diye şübhə və ya həyatında biri var, artıq gecikdim, gecdir deyən bir fikirlərdir. Görək sizin üçün yeni mesaj nədir? Ay, 2-dən kart atıb niyəsə. Nəysə bunu atıram. Uğur qapının taqqıldadır. Deyir, uğurlu bir barışıq göstərir. Uğur qapının taqqıldadır. Artıq siz bilin yani. Bəlkə də sizin istədiyiniz bir şey var, o etmədi, ona görə ayrıldı, sadə ola bilər. Yəni çünki yenilikçi bir insan deyil, qəfəsləri var. Ona görə də deyir, uğur qapının taqqıldadır. Belə. İki dəstəni dinləyənlər çox sağ olun. Keçək ikinci dəstənimizə görə ikinci dəstənimizdə nə deyir bizə? Ay ay ay. Oh, oh. demeli böyle bir şey görünür. Bu insan e hava grubunda olabilir. E mesela misal için dolça, terezi olabilir bu insan. Bu insan geldi çok pis kırılıp, çok çok belki siz onu acılamışsınız, sancımışsınız bir yerden ya da onu siz sancıdı. Bilmiyorum ortada bir söhbət olubdur. olup ne söpet olupsa çok pis kırılıp bu insan öyle parça parça olub bu insan. Sizin də qəlbiniz qıdla bilər amma qarşı tərəf daha pis durumda görünür yəni. Və o qədər parçalanıb, o qədər özünü səf izah edib, bəlkə də yanlış bir vəziyyətə düşməyən siz səf anlamırsınız onu yəni. Çünki o elə düşünür, sanki ortada bir yalan var, yalan üstündə ayrılıq var, amma o yalan danışmayıb bu kimi düşünür və hop Bəli, deyir ki, amma hamsını qoyuram geridə, çıxıram, gedirəm öz həyatıma baxıram. Bax bu tipaşda görünür. Bu dəqiqə o yeni addımlar, yeni planlar, yeni gələcək haqqında düşünür. Yəni yeni addımlar atacaq e, kimi düşünür və həyatında biri var artıq. Birini unutdu, çoxdan ayrılığı olubsa. Amma sizə qarşı çox qəlbı qırılıb kimi görünür bu insan. Yaxşı, sizə qarşı nə hiss edir? Bu qəlb qırığıqlıqların arasından sizə qarşı nə hiss edir? Getmək artıq sizdən getməyi istir. Yeni bir həyata başlamaq üçün sizlən öz qəlbindəki sizlən əməli başda mübarizədə buunsan. Yəni sizdən getmək istir. Bütün bu alışqanlıqlarımı geri də qoymaq istir və yeni bir həyata başlamaq istəyir. Gediş kartı çıxır. Yəni sizdən sanki təməlli bir gediş olub. Ki. Bu insanın gələcəyi haqqında kart seçdim. Pis çıxa deyəcəm, yəni deyim, yəni kartım, mən kartın yalan söyləyirəm. <laughs> kart nə dedi, onu deyirəm. Bu insan güclü bir başlanğıc qılar edir, yəni öz gələcəyini artıq elə qurur ki, güclü bir təməl qurur, həm iş cəhətindən, həm münasibətlər cəhətindən. Sanche dərslərini alıbdı, bilir ki, nələri etməyəcək, hansı tipaşlarla yola getməyəcək. Bəlkə də özünü kəşf edib sizdən və güclü bir gələcək qur, güclü bir gələcək qurmağa çalışır. İnsanlar tərəfindən çox-çox bəyənilir. Çox, çox və yəni ola bilsin ki, romantik istərlə gələcəkdə yarana bilər. Bu ya sizə qarşı da ola bilər, ya da başqa birinə qarşı da ola bilər. Yəni Əgər həyatında biri varsa, böyük ehtimal həyatındakı insan qarşı artıq romantik istəyi yaranır. Sizi e, dedim axı sizdən getmək istir, sizdən gəlişi artıq e, uğurlu bir addımla başa tutub. Baş baş tutur yani. Amma e, aranızda hələ də mümkündürsə münasibət, bəlkə də siz ona yazın, bəlkə də ona bir addım atın, sizə qarşıda romantik istəyi yaranıla bilər. Çünki sizinlə mücadilədədir, hələ ki mübarizə aparır. Yəni gec olmadan birdirin sevdiyinizi deyin. Amma bunu siz daha yaxşı bilirsiniz. Mən sizin aranızdakı münasibəti çox bilmədiyim üçün deyə bilməyim addım atmaq uyğun da yoxdur. Amma bunu deyim ki Sadəcə ökdə yorulub çev önünə baxmaq istəyir. Önü. Onun üçün ancaq önünə baxmaq. Gələcək qurmaq artıq belə yorulub üzüntülərdə. Sizin üçün bir kart seçəcəm. Sizin gələcəyiniz üçün. Nə deyir? Bu gün sənin günündür. Eee, bu gün sənin günündür. Bugündən həyatını qazan. Yəni otur həyatını inşaa edir. Yəni ola bilsin ki, sizin münasibətiniz tamamilə qutara bilər, amma bu həyatın son deyil. Bu gün sənin əlindədir. Keçmiş səndəndə deyil. Onu dəyişdirə bilmərsən, amma bu günü dəyişdirib, düzəldib, gələcəyi formalaşdıra bilərsən. Bu gün sənin gendindir, sənin əlindədir. O istədiyin ulduzdan dua elədiyin, arzu tutduğun ulduzdan hamısı sənin əlindədir sadəcə sən onları düzgün istifadə elə şansından düzgün istifadə elə. Bucə çıxdı. Çox sağ ol məni dinlədiyiniz üçün. İkinci dərs də biraz neqativ ola bilər. Amma məncə pozitivdir. Bir şey tam bitirmək də yaxşı bir şeydir. Bir, ən azından ümidlənirsən, tam bitirirsən, söhbət edirsən, bitirirsən. Yəni nə bilmək Ə, belə gələcəyinizə baxın, önünüzdəki günlərə baxın. Çox sağ ol mən dinlədiyiniz üçün. Ə, vaxtları altdan bildirə bilməzsən, bildirsəniz çox sevinərəm. Çalışacağam mən yazım vaxtları hansı dəstə, hansı vaxtdadır. Çox sağ ol mən dinlədiyiniz üçün, kanal abunə olmağı, videoları like atmağı və aşağıda yorum yazmağı unutmayın. Ə, dəstəyinizi əsirgəməyin. Sizləri sevirəm. Gələn videolara dəyək.